2016. yıl aprel döyüşlərində iştirak etmiş, yanına minomet düşərək xəsarət almış, baş beyin travması alan baş leytinat Aydın Həzrat media olarak biz de borcumuzu yerine getirmek için, qazimizə dəstək olmaq için, qazimizin evinden çekiliş edəcəyik ve xalqımızdan her bir şəxsdən köməklik göstermek için xahiş edəcəyik. Onu da qeyd edim ki, qazimiz Aydın Həsratov müayinəsi ve müalicəsi için 35 bin dolar pul lazımdır. Qazimizin həyat yoldaşı Həzratova Ülviyə xanım qeyd etmişdir ki, 2016-cı ildə ailə həyatı qurmuş və iki övladları dünyaya gəlmişdir. Hal-hazırda övladlarının birinin 4, birinin isə 3 yaşı var. O qeyd etmişdir ki, yoldaşı Həzratova Aydın 2016-cı ildə Ağdam rayonunun en hərbi hissəsində xidmət göstərib. Həzratov aprel döyüşlərində iştirak edib və onun yaxın məsafəsinə 6 metrəliyinə minamiyot düşüb. Həmin minamiyotun düşmə nəticəsində travma alıb və başında şiş əmələ gəlib. Artıq 2 ildir ki, bu xəstəlikdən əziyyət çəkir. Bu Ramazan bayramında ümid varıq ki, xalqımız bu qazimizə dəstək duracaq və köməkçiliklərini əsirgəməyəcəklər. Və bu Ramazan bayramı günü qazimizin iki körpə balasını və ailəsini sevindirəcəklər. Qazimizə dəstək, köməklik göstərmək istəyənlər aşağıdakı telefon nömrəsi ilə əlaqə saxlaya bilərlər və bank kart hesabını da aşağıda dəstək olanlar üçün qeyd olunmuşdur.